Kemali soğuzu hazırlayıram. 2 kilogram yavanı saplarından ayırıp yuyandan sonra bir qazanın içərisində boşaldıram. Üstüne 1 stəkan soyuq su töküb qapağı örtülü şəkildə gavallar yumuşalana qədər bişirirəm. Yaxşı yumuşalandan sonra aşüzənin içərisində boşaldıram. Aşüzəndən keçirməyə başlayıram. Əvvəlcə taxta qaşıqla istədim keçirim, çətin oldu. Sonra spatula ilə belə çiyitləri və qabığı qalana qədər gavalları aşüzəndən keçirdim. Qazanı qoyuram ocağa. Düz 1 saat soğuzum qaynamalıdır. Orta odda arada bir qarışdıraraq. Bu arada mən isə cəfərini, acı biberi və sarımsaq dişlərini blenderdən keçirirəm. 1 saat qaynayan soğuzumun içinə tökürəm. 1 yemək qaşığı dolu duz, 1 yemək qaşığı dolu ximeli, suneli ədviyyata tökəndən sonra 4-5 dəqiqə soğuzumu qaynadıram və isti-isti təmiz bankalara doldururam. Bankaların qapağını bağlayıb qışa saxlayıram. Çox ləzzətli olur, siz də hazırlayın.